30 yaşlı Orxan Hüseynov və 26 yaşlı Fərid Hüseynov 3 ay əvvəl Mənzil İnşaatı Dövlət Agentliyinin Hövsan Yaşayış Kompleksində mənzillərin satışında uğurla iştirak edərək 2 otaqlı mənzil seçiblər. Vətən müharibəsindən əvvəl sosial mənzillər üçün müraciət edən hər iki nəfər döyüşlər başlayan kimi torpaqlarımızın azadlığı uğrunda mübarizəyə yollanıblar. Döyüşlərdə şəhid olan hər iki hərbi qulluqçumuza aid güzəşli mənzillərin sənəd və açarı onların ailələrinə təqdim edilib. Vətən müharibəsində qazanılan qələbədə Orxan və Fəridin də payı var. Paytaxtın Suraxanı rayonunun Əmircan qəsəbəsində anadan olan Orxan Hüseynov vətən müharibəsində öz istəyi ilə iştirak edib. Suqovşan uğrunda gedən döyüş isə Orxan üçün sonuncu olub. Şəhidimiz göstərdiyi şücayətə görə ölümündən sonra 2 medala layiq görülüb. Bugün isə onun ailəsinə 2 otaqlı mənzil hədiyi olunub. Sənədləri təqdim elədi. MİDA rəhbəri bunu gətirib bizə təqdim elədi. Sağ olsun, ölkə başçımıza çox təşəkkür edirik. Zabit cəsur əsgər mətin, etibarlı əllərdədir. Xalidə xanım deyir ki, Orxanın ən böyük arzusu Hövsan Yaşayış Kompleksindəki sosial evlərdən mənzil almaq olub. Amma qismət özünə deyil, onun adını daşıdığı və üzünü görmədiyi körpəsi Orxana nəsib oldu. Orxan mənə etibar namə vermişdi. Götürdüm bütün dokumentləri, yaxınlaşdım MİDE-yə. Orada qeydiyyat apardılar, istədim ki, imza atın, ödəniş eləyim. Razı olmadılar, dedilər bir gündə olsa, zabitimiz özü gəlməlidir, imza atmalıdır. MİDE bizi özləri axtardılar, özləri tapdılar və dedilər ki, o evi biz şəhidimizə hədiyə eləyirik. Sağ olsun prezidentimiz, sağ olsun onun xanımı ki, mənim şəhid balama bu qədər dəyər verdilər. Çox arzuları var idi. Ev qismət olmadı, balaca Orxana qismət oldu. İnşallah böyüyər, atasından fəxr edər. Daha bir mənzili Mənzil İnşaatı Dövlət Agentliyinin əməkdaşları Cəllabaddan olan şəhidin ailəsinə təqdim edib. İki otaqlı mənzilin çıxarışını və açarlarını sizə təqdim edirəm. Çox sağ olun, təşəkkür edirəm. Buyurun. Şəhid ailəsi də dövlət başçısına göstərilən qayğı və diqqətə görə təşəkkürünü bildirib. Sentyabr aylarından biraz qabaq idi. Zəng elədi ki, baba, belə bir mənzil seçimləri var, mən də istəyirəm, burada iştirak edəyəm. İndi qismət edəymişdir, yəni özünə qismət olmadı, yəni şəhid oldu. Ali Baş Komandana İlham Əliyevə, prezidentimizə təşəkkürümü bildirirəm, sağ olsun. Yəni bizləri yadından çıxarmayıb, dövlət qayğısı göstərirlər bizə. İndi onlarla təkcə ailələri yox, bütöv Azərbaycan fəxri edir. Zümrüd Tahir qızı Rahil Bəhlulzadə, ATV Xəbər.